Tabii ki qaytarıldı. Ya 5000 cərimə falan oldu yani. Demek Naxçıvanla bağlı. Biletler sadece online satılır. Bilet online alındıktan sonra Azərbaycan Hava Yollarının saytı sərnişini təbibin saytına yönləndirir. Təbibin saytında sərnişini orada növbə zamanını alacak ve orada söylenecek ki, məsələn, falan adresə falan zaman gelmelisin ki, gelip orada növbədə durmasın. Gelip orada pulsuz olarak testini verecek ve testinin cevabını görmeyecek ve bunu da İmendə təbibin saytının verdiği zamanda gitmesi çok vacibdir. Çünkü zamanından gec gedərsə uçuşunu kaçıra bilər. Uçuşa bayağı söylediğim gibi 72 saat kalmış bağlanacak. Satışlar çünkü arayışın qüvvədə olma zamanı 48 saat. Hem o tarafa hem bu tarafa. Ayın 18'i saat 12'de birinci reis. Ayın 18'i yok, gündüz 12'de. Bahçıdan uçur. Bahçıdan uçur. Ayın 18'i saat 15'te ikinci reis Bahçıdan kalkır. Demeli birinci ayın 18'inde uçuş Naxçıvandan. Naxçıvandan uçuş 14.10'da. 14.10'da birinci uçuş. Bahçıdan birinci uçuş 12.00'da. Naxçıvandan birinci uçuş 14.10'da. İkinci uçuş Bahçıdan saat 15.00'da. İkinci uçuş Naxçıvandan saat 17.10'da. Ondan sonra her haftanın ikinci günleri ve dördüncü günleri saat 15.00'da Bahçıdan ve 17.10'da Naxçıvandan reisler yerine getirilecek. Bir şey sərnişinlər nəzərə almalıdırlar ki, eğer biz yay dönemində her il, her gün 10 reisə kadar yerine getirirdiksə, yani ki, Bakı-Naxçıvan istiqamətində 1500'e kadar sərnişini biz bir gündə daşıyırdıqsa, bugünkü imkanlarımızdan istifadə eləyərək biz cəmisi həftədə 200 sərnişin aparacağız oraya, 200 sərnişin geriyə. Yəni ki, bunlar çox məhdud olacaq və ona görə də ancaq çox ümid edirik ki, kimə çox vacibdirsə onlar istifadə edirlər. Bir daha təkrar edirəm ki, pandemiya dövründə bütün ictimai nəqliyyat növlərindən o cümlədən də hava yollarının istifadə edilməsi tövsiyə olunmur. Hal-hazırda demək olar ki, hər kəsin kartı var. Ümumiyyətlə, Azərbaycanda. İndi əgər kartı olmayanlar varsa, mənim kartımla ala bilər. Deməli, hal-hazırda mövcud qaydalar buna imkan vermir. Ancaq məhdud olaraq bizim call centrə müraciət edərək telefon vasitəsilə başka adamın kartından istifadə edərək bilet almaq imkanı olacaq. Ancaq bu çox məhdud olacaq. Hər şəxsin kartı öz adına olmalıdır. Yox, əvvəllər söyləyim də, baha deyil. Sadəcə olaraq, əgər deməli, pandemiyadan öncə bizdə nesting vardı. Yəni ki, ucuz biletlər, bahalı biletlər vardı. Kimsə ucuz alırdı, kimsə daha bahalı alırdı. İndi sadəcə olaraq bu charter reyslərində sadəcə bir tarif mövcuddur. Bir tarif, vahid tarifdir. Ona görə də zamanında ucuz bilet alanlar elə bilir ki, onlar elə bilmirlər. Təbii ki, onlar bahalı alırlar. Ancaq zamanında daha bahalı biletlər alanlar da var idi. Onlar üçün daha ucuz gələ bilir. Çünki həmin o nesting ləğv olunub indi sadəcə bir tariflə satılır ki, hamı eyni pulu ödür. Ancaq əlində Azərbaycan Hava Yollarının köhnə işlənməmiş bileti olan bütün şəxslər, fərqi yoxdur nə qədər pul ödəyibsə, onlar hamısı uçuşa qəbul oldu. Demək, bütün bu tədbirlər hamısı görülüb. Azərbaycan Hava Yollarının texniki və mühəndis işçiləri uçmayan təyyarələrin hamısını qısa müddətli konservasiya halında saxlayırıq və konservasiya vaxtları qısa müddətli olduğundan periodik olaraq biz o təyyarələri sadəcə
sınak uçuşlarında istifadə edirik Heydər Əliyev Havalimanı üzərində. Qalxıb, bu bizim həm pilotlarımızın məşq eləməsinə imkan yaradır, həm də ki, təyyarələrimizin işlək vəziyyətdə olmasına imkan yaradır. O barədə narahat olmayın, hər şey nəzarət altındadır. Uçuşların təhlükəsizliyi Azərbaycan hava yollarının ən birinci, ən ümdə deməli, bizim məqsədimizdir. Borcumuzdur. Qaytarılacaq, hamısı bütün biletlərin pulu qaytarılacaq. Reis varsa da. Reis dəri varsa da və sərnişin deyir ki, yox, mən heç vaxt sizdən istifadə eləmirəm, qorxuram. Ümumiyyətlə, həyatım boyu uçmayacağam, hər türlü sərnişinlər var. Və onların, mən söylədiyim ki, bir dəfə dedim, Azərbaycan Hava Yolları öz normal işini bərpa elədikdən 60 gün sonra bu biletlərin pulunu qaytarmağa başlayacaq. Bu vaxtda Azərbaycan Hava Yolları normal iş gününü bərpa etmək düşünür. O qərargahın verəcəyi qərardan və bizim Respublikamızın və Azərbaycan Hava Yollarının uçuşlar təşkil edildiyi yerlərdə olan epidemioloji vəziyyətdən asılı olan bir şeydir. Oradakı laboratoriya müraciət edəcək. Təbii ki, xarici ölkələrdə təbii. Yox, problem olmayacaq, burası ödənişli olacaq. Ödənişli olacaq. Onun rüsumu filan müəyyən olunub mu, təxmin edilir? Yox, hələ o barədə heç bir, yəni bugün hələ heç bir hava yolları Azərbaycana reis eləmək üçün icazə almayıb. Və Azərbaycan hava yolları da heç bir xarici ölkəyə müntəzəm reis üçün müraciət eləməyib. Bunların hamısı tam şəkildə müəyyənləşdiriləndən sonra düşünürəm ki, bu ikinci bir mövzu olacaq. Bugünkü mövzumuz əsas o qaydaların təsdiq olunması idi. Bugün baş nazirimizin imzası ilə o qaydalar təsdiq olundu. Biz indi o qaydaları bütün xarici həmkarlarımıza göndərəcəyik və onlar Azərbaycanın o qaydalarını qəbul edirlərsə, özlərini məbul sayırlarsa, onlar deyəcək ki, bəli, biz Azərbaycana uçmaq istəyirik və ondan sonra onların yenə də hansı şirkəti Azərbaycana buraxmamaq haqqında qərarı qərargah vasitəsilə verəcəyik.